Bilirsiniz, bu dəqiqə 90% uşaqlarda istəyir kesrevə olsun, istəyir doğuşda olsun, bu boyun hissədə naruşenilər olur. Gərək onu biləsən, o toşkaları tuta biləsən. Onu da bunlar istəmirlər, özləri bilmirlər, öyrənmək də istəmirlər. Hele belə yalandan bir adam ya iki xəstə göndərir yanıma, o da bir 3-5 gün gəlir, yaxşı, ondan sən bir xəstə sağaldırsan, iki xəstə sağaldırsan. Bir də gördün, onun başqa cürəsi çıxır da, eyni deyil ki hamısı. Hə, onda oca çaşıb otururlar yerində Ağciyər İnstitutu. Hə, orada balinisada bir gün məni zorla apardı, sözün açığa getmək istəmirdim, mənim vaxtım yox idi. Hə, məni xəstə yanına aparası maşın, dalımca gəldi, o biri maşına zorla məni saldı, bir qohum apardı. Xəstəxanaya. Xəstəxananın həyəti dolmuşdu qohumlarla imişildən. Hamısı da elə zəhləşirdilər, deyir, yox, hələ ki nəfəs alır, hələ nəfəs alır. Gedib girmişəm xəstənin yanına. Baxıram, yoxladım, özüm diagnostirvit eləyirəm, təmiz. Heç bir aparat o diagnostikanı eləyə bilməz. Məndə diagnostika təmizdir. Diagnostik elədim. Dedim, buna həkim nə deyibdir? Dedi, həkim deyibdir ki, meningitdir. Dedim, meningit onun həkimidir. Burada osteoxondrozdur, o da düşübdür, bu hərəkətləri eləməlidir. Eləyibdim, dedim, hə. Dedi, anası qayıtdı ki, bəs sağ tərəf işləmir. Dedim, bəlkə funksiya eləyiblər? Deyir, bəli, eləyiblər. Dedim, niyə qoydunuz gələməyə? Deyir, mən qışqıra-qışqıra qaldım, zorla apardı. Halbuki onu zorla aparıb funksiya eləməyə heç bir həkimin ixtiyarı yoxdur. Bunu funksiya eləyiblər. İki dəfə aparıblar, axırda da görünür nəsə zədə alıbdır. Sağ tərəf təmiz işləmir. Dedim, əgər bel iliyə toxunulmayıbdırsa, mən onu bərpa eləyəcəm. Şükür, yenə vaxtı gətirdi ki, o qızın funksiya eləyəndə bel iliyə toxunulmayıb. Prosta bir balaca zədə alıb, iliyə toxunulmayıbdır. Mən geri bərpa elədim. Tam əl-ayaq da normalına, hər şey də normal. Eşitdiyimə görə köçüb də Allah xoşbəxt eləsin. Şəxsən indiyin özündə də miyopatiya xəstəm vardı. Bir nəfər gəlir, yeriyə bilmirdi, ayağını qaldıramırdı, qolundan tuturlar. İndi yavaş-yavaş başlayıb sərbəst yeriməyə. Gəlir, sərbəst, taksidən düşüb gələndə sərbəst gəlir. Yəni qolundan tutub qaldırmağa düşmür. Ayağının altına taxta qoyub sonra pilləkanı qalxmağa düşmür. Yəni bu sərbəst inşallah.